İsrailin şimalında Livanlı sərhəddə yerləşən Yuxarı Qalileya yaşayış məntəqəsi aprelin 3-də səhər saatlarında raket zərbələrinə məruz qalıb. RTV xəbər verir ki, bu barədə News Recoil məlumat yayıb. Bildirilib ki, raketlər Livan ərazisindən atılıb. Livan mənbələrinin yaydığı məlumata görə, İsrail müdafiə ordusu ölkənin cənubunda Aytaar, Şab və Ramiya rayonlarına zərbələr endirib. Dağıntılar, itkilər və xəsarət alanlar barədə məlumat yayımlanmayıb.